Salam, hər kəsi salamlayıram. Bugün mən sizə My Design Mind səhifəsində landşaft kateqoriyası üzrə bir layihə dizaynı necə alınır, onu izah edəcəm. Yenə eynilə biz kateqoriya yaradırıq. Layihə adlandırması və açıqlamasını qeyd edirik. Yəni qeyd etdiyim kimi istədiyiniz bir öz layihənizə uyğun bir açıqlama qeyd edərək layihə üzrə işləri davam etdirə bilərsiniz. Və bu da pəncərə açılır və biz yenə də kompüterimizdən dizayn etmək istədiyimiz bir şəkli sahəni seçirik. Sol alətlər panelində artıq mən sizə burada bunu qeyd edim ki, biz nəyə görə təyinatı üzrə kateqoriyalar üzrə açırıq? Çünki landşaft kateqoriyasını biz açdıqda sol alətlər panelinə diqqət yetirsəz, sırf landşafta uyğun seçimlər bizdə formalaşır. Ona görə də landşaft kateqoriyasını açaraq interyer ya da eksteryer işi görmək düzgün nəticələrə gəlməyə bilər, verməyə bilər. Ona görə də biz kateqoriya üzrə düzgün nəticələrin alınması üçün işləri kateqoriyaya uyğun görməliyik. Və budur, biz artıq seçimlərimizi etdik. Artıq yaşayış binasının deyək ki, arxa həyətidir və modern üslubda biz seçərək artıq renderi başlatmışıq. Və bu da artıq render hazırdır. Və gördüyünüz kimi ilkin mərhələdə bizim və qarşılaşdırma apara bilərsiniz. İndi davam edirik. Mən sizə bir neçə fərqli üslublarda renderlər necə alınacaq göstərəcəm. Yenə də boş sahəni seçirik və bu dəfə biz seçimlərimizdə fərqli seçimlər edəcəyik. Deyək, İngilis kənd bağçası seçimini edirik və renderi klik edirik. Artıq render başlayıb. Və bu da render artıq hazırdır. Və gördüyünüz kimi tamamilə fərqli bir üslubda dizayn ortaya çıxmış olur. Və qarşılaşdırma düyməsi ilə də siz artıq mövcud halını və yeni render olmuş halını görmüş olursunuz. Və yenə davam edirik. Biraz daha fərqli bir üslubu test edək. Yenə də sahəni seçirik. Deyək ki, biz bu dəfə Yapon bağçası seçək və renderə başlayaq. Artıq render yekunlaşmaq üzrədir. Bəli, artıq demək olar render yekunlaşır. Bəli, hazırdır render və bu da gördüyünüz kimi Yapon üslubunda siz bir landşaft dizaynı əldə etmiş olursunuz. Davam edək. Bir daha bizim birinci renderimizdə biz modern üslub seçmişdik. Mən yenidən bir daha modern üslubu seçərək yenidən render verəcəm. Və görəcəksiniz ki, eyni üslubu təkrar seçməyimizə baxmayaraq hər dəfə fərqli və daha yaradıcı dizaynlar verə bilirik. Render artıq yekunlaşmaq üzrədir. Bəli, auto render hazırdır və görürsünüz ki,
çox maraqlı plan, bir landşaft planı əldə edirsiniz. Bu qədər dostlar. Növbəti mərhələlərdə mən sizə redaktə və digər səhifənin imkanları, funksiyalarını izah edəcəm. Sağ olun, sağlıqla qalın.